Salam, hər vaxtınız xeyir olsun. Deməli, bu günlərim üçbucaqlar mövzusundan qrupa atdığım, Telegram qrupumuza atdığım sınağın video həllinə baxacağıq. Video həlli keçməmişdən qabaq hər dəfə mən dediyim kimi yenə də deyirəm, kanala abunə olmayanlar abunə olsunlar, dostlarınız arasında bölüşə bilərsiniz, yoldaşlarınız arasında bölüşə bilərsiniz. Daha çox kütlənin, daha çox şagirdin, daha çox izləyicinin izləməsi üçün, kanalımızın inkişafı üçün bunu edə bilərsiniz. Eyni zamanda Telegram kanalında linkini paylaşacağım və oradan da linkdən də kanalımıza keçid edə bilərsiniz. Linki də dostlarınızla bölüşə bilərsiniz. Məqsədimiz inkişaf və şagirdlərin əksəriyyətinin, yəni çoxlu sayda şagirdin faydalanmasıdır. Aha. Deməli, keçək birinci misalımızdan elə başlayaq. Deməli, birinci misalımız nədir? Birinci misalımız nədir? ABC üç bucağında BD və CD tən bölənlər BAC. İndi gəlin çəkək bunu. Deməli, gəlin bunu çəkək. Həmin üç bucağı çəkək. Aha, bu bizim olsun üç bucağımız. Bu bizim olsun üç bucağımız. Biraz əyri oldu, eybi yoxdur. Deməli, bura olur A. Bura olur B. Bura olur C. Həmçinin bu belə. Bu belə. Bu da belə. Aha. Deməli, bunlar da həmçinin hər biri nədir? Hər biri tənböləndir. Tənböləndir. BAC 2x minus 30. BAC 2x minus 30. Deməli, bura olur 2x minus 30. Aha. BDC. BDC. Və bu bucaqda olubdur 3x plus 20. 3x plus 20. Aha. İndi bizdə üç bucaqlarda belə bir şərt var. Belə bir qayda var. Belə bir, yəni B və C təpəsindən tənbölənlər çəkilibsə, bu bir qaydadır. Onda bizim düsturumuz var. Düsturumuz necədir? Düsturumuz necədir? Deməli, düsturumuz belədir. Baxın. Düsturumuz belədir. 3x plus 20, yəni 3x plus 20 bərabərdir 90, 90 plus 2x minus 30, 90 minus 2x minus 30 bölünsün 2'ye. Bu bir qaydadır. Biz bunun ispatı da var, çıxarılışı da var. Ehtiyac yoxdur. Yəni B və C təpəsindən tən bölənlər çəkilirsə, o arada qalan bucaq, yəni 3x plus 20 bərabərdir 90 üstə gələk təpə bucağın yarısı. Vəssalam, məsələmiz həll oldu. Məsələmiz həll oldu. Deməli, buradan alırıq ki, 3x plus 20 bərabərdir 90 üstə gəl 2 çıxardan, 2-ni çıxardan da qalır x minus 15-ə. Aha, buradan da deməli 2x bərabərdir nəyə? 2x bərabərdir deməli 90 çıxılsın 15 minus 20 minus 20 90 çıxılsın 15 minus 20. Buradan alır 2x bərabərdir deməli 55-ə. Deməli, x də bərabərdir neçəyə? 27 tam onda 5. Aha, x dolur 27 tam onda 5. Görək, elə cavab var mı? Bəli, var, C variantı. Deməli, birinci də oldu C variantı. Aha. Sonra, deməli, belə bir maraqlı misalımız. Keçək növbəti misalımızın Gecək növbəti misalımızın həllinə. Deməli, ikinci misalımızda nə deyilir? İkinci misalı üzərində işləyək daha. Deməli, PABC 25-dir, BD 2-dir, görürsünüz, DC 3-dir və ABC-də AD tənböləndir. Tənböləndirsə və perimetri veribdir ki, deməli, perimetri neçə veribdir? P bərabərdir, deməli, neçə? P bərabərdir 25-dir. 25-dir, aha. Deməli, biz AC-yə 20 minus x yazsaq, perimetri verəcək mi? 25-i, bəli, verəcək. Yəni, onu da necə tapırıq? Necə tapdıq? Deməli, AC-nə 20 minus x-i yazdıq. Yəni, bunların da cəmi 20 minus x, plus 8, plus 5, 25-i verdi. Aha. Deməli, bura oldu 20 minus x.
Ve bizim tembölənin düsturu var idi. Necə idi? 2 bölünsün 2 bərabərdir 3 bölünsün 20 minus x-ə. Vəssalam. Məsələmiz həll oldu. Buradan 3 x bərabərdir. Deməli 40 minus 2 x 5 x bərabərdir 40-a. X də bərabərdir 8-ə. Vəssalam. Bizdən də nəyi soruşur? Bizdən də elə 8 x-i soruşurdu. Y variantı. Belə bir maraqlı misalımız. Sonra keçdik. Düz bucaqlı üçbucağın hipotenuzu çəkilən mediyanda böyük iti bucağın tənbəllərinin arasındakı bucaq iti bucağa bərabərdir. Çox maraqlı bir misaldır. Diqqətlə dinleyin. Çox maraqlı bir misaldır. Deməli necə olacaq? Deməli necə olacaq? Düz bucaqlı üçbucağımızı çəkək. Düz bucaqlı üçbucağımızı çəkək. Demək bu olsun bizim düz bucaqlı üçbucağımız. Aha, bu bizim olsun düz bucaqlı üçbucağımız. Bu oldu belə. İndi bizə nə deyir? Düz bucaqlı üçbucağın hipotenuzuna çəkilən medianı. Hipotenuzuna çəkilən medianı. Median ile böyük iti bucağın tənbələr. Böyük iti bucaqda olsun belə. Bu formada böyük iti bucaqda olsun bu. Tənbələrin arasındakı bucaq, yəni bu bucaq, tənbələrin arasındakı bucaq, bucağının tənbə bucaq iti bucağa bərabərdir. İti bucağa bərabərdir. Yəni bura alfa desəm, bura alfa desəm, bura beta desək, yəni iki alfanı böyük götürmüşük də, yəni böyük iti bucaq deyir. Deyir ki, iti bucağa bərabərdir. Deməli, bu arasındakı bucaq böyük iti bucağa bərabərdir. Burada olur 2 alfa. İndi burada medianı boş yerə demir bizə. Median nədir? Tərəfi yarı bölür də. Deməli, bura x desək, bura da x olur. Və eyni zamanda, gəlin işarə edək. A, B, C. Düz bucaqda, düz bucaq təpəsindən çəkilən median hipotenuzun yarısıdır. Deməli, bu AK deyək. AK da x olacaq. Deməli, bura bir x desək. Onda burada diqqətlə baxsaq bərabər yanlı üçbucaq alınır. Bərabər yanlar hansılardır? Bir budur bərabər yan. Bir də budur. Bu da bərabər yanlıdır. Və bərabər yanlı üçbucağımız da bu olur. Oturacağı bitişik bucaqlar bərabər olur. Oturacağı bitişik bucaqlar bərabər olur. Aha. B bucağı necədir? 2 alfa. Onda burada da olacaq 2 alfa. Çünki nə dedik? Oturacağı bitişik bucaqlar bərabər olmalıdır. Vəssalam, bir üç bucaq tamamlandı burada. Deməli, alfa, üstəgəlik 2 alfa, üstəgəlik 2 alfa, bərabərdir 180-ə. Yəni, mən bu üç bucağa, üç bucağın bucaqlarının cəmi 180-dir xassəsini tətbiq edirəm. Buradan alıram 2, 2, 4, 5 alfa, bərabərdir 180-ə. Alfa da bərabərdir, deməli, neçə olur buradan? 3 dəfə 36. Aha, deməli alfa da alınır 3 dəfə 5-in 15 30 36 dərəcə. Alfa aldı 36 dədir. Bizdən nəyi soruşur? Kiçik bucağı soruşurdu. Alfa 36-dırsa onda bu bütöv neçə dərəcə olacaq? Bu da bütöv olacaq 72 dərəcədə. Düz deyil. Bütöv 72-dir. İndi kiçik bucaq betadır da. Betanı da tapmaq üçün 90-dan 72-ni çıxacağıq. Bu da bərabərdir, bərabərdir. Neçəyə? Ondan ikisinin 8-i. 8-in ikisinin biri 18 dərəcə. Vəssalam. Üçdə də oldu C variantı. Aha, bu da belə bir maraqlı misalımız oldu. Sonra. Keçdik növbəti misalımıza. Katetlər 12, 16 düz bucaqlı üçbucağın tərəflərinin ortasını birləşdirən yaxşı, gəlin silək bunu təzədən çəkərik. Deməli, düz bucaqlı üçbucağımızı çəkək. Bu olsun bizim düz bucaqlı üçbucağımız. Aha. Nə deyir? Katetləri 12, 16. 12 burada, 16 burada. A, B, S.
İndi BS-ni buradan tapaq. BS-ni burada necə tapmaq olar? Deməli bu düz bucaqlı üç bucaqda da 12 16 BS hipotenuza görə nə olur? 144. Yəni BA-nın kvadratı 144. Üstəgəl AC-nin kvadratı 16-nın da kvadratı deməli eləyir nə 256 eləyir səhv eləmirəmsə. Bəli 256 eləməlidir. 0 0 4. Bu da 20. Aha. Hipotenuzu Pifaqor teoreminə görə tapırıq da. Yəni onu da bilirsiniz. Mövzunu təbii ki, sınağın işləyirsiniz. Onu bilməlisiniz. Ve deyir ki, tərəflərin ortalarını birləşdirən, tərəflərinin ortalarını, tutaq ki, bunun ortası bura olsun. Bunun ortası bura olsun, bunun ortası bura olsun, bu da belə. Ortalar olsa, gəlin bunu birləşdirək. Oldu belə bir üç bucaq. Belə bir üç bucağımız alındı. Belə bir üç bucağımız alındı. Deməli, tərəflərin ortasını birləşdiribsə, deməli, gəlin buraya yazaq A işdirik, buraya yazaq S işdirik, burada yazaq B işdirik. Yəni, A işdirik, B işdirik orta xətti. BC-nin yarısına bərabər olacaq 10. B işdirik, S işdirik, AC-nin yarısına bərabər olacaq 8. Çünki yenə deyirəm, orta xətt oturacağın yarısıdır. Həmçinin ona uyğun olaraq burada olur 6. Bizə nə deyir? Üzr istəyirəm hər birinizdən. Deməli, bizə nə deyir? Bizə deyir ki, parçadan alınan fiqurun perimetrini tapın. Yəni, biz bu fiqurun perimetrini tapmalıyıq. Perimetrini tapacağıq. Tərəflər məlumdur da. 10, 8, 6. Perimetrini tapmaq üçün, deməli, ne inəyəcəyik? 3 tərəfin cəmləyəcəyik. Qutardıq etdi. Yəni, P, A iştirik, B iştirik, S iştirik de beraberdir. 8 plus 6 plus 10 beraberdir. 24'e. 4'te de oldu A variantı. Vəssalam, bu da belə. Keçək növbəti misalımızın həllinə 15, daha doğrusu 5-ci misalımız. 5-ci misalımıza baxaq. Yan tərəfi 9 cm olan bərabər yanlı üç bucağın xaricində çəkilmiş çevrənin mərkəzi üç bucağın oturacağının daxilindədir. Üç bucağın oturacağının daxilindədir. Bu üç bucağın oturacağının ən böyük tam qiymətini tapın. Gəlin bir üç bucağı çəkək hələ ki. Deməli, bərabər yanlı üç bucağın xaricində çəkilmiş çevrə. Gəlin bir çevrəmizi çəkək. Bu bizim olsun çevrəmiz. Çevrəmiz də deyəsən çox böyük oldu. Bu bizim olsun çevrəmiz. Deyir ki, xaricinə çəkin. Bərabər yanlı üç bucağımızı çəkək. Bərabər yanlı üç bucağımızı çəkək. Bu da olsun bərabər yanlı üç bucağımız. Bərabər yanlı üç bucağımız. Bu da oldu belə. Çevrənin deyir, mərkəzi üç bucağın oturacağının daxilindədir. Yəni, üç bucağın oturacağının daxilindədirsə, yəni bunu demək istəyir. Yəni ki, buradadır. Onda üç bucağın oturacağının daxilində deyirsə, onda bu iti bucaq üç bucaqdır. Yan tərəfi 9, bura olur 9, bura olur 9. Aha. 9, 9. İndi burada iti bucaqlı üç bucağın, iti bucaqlı üç bucağın xassəsi var idi. Hansı xassəsi var idi? Demek bura x desem, onda biz necə yaza bilərik? Onda biz yaza bilərik ki, yəni S bucağı iti bucaqdırsa, yəni biz iti bucaqlı üç bucaqdırsa, onda nə idi? Düsturumuz belə idi də x, deməli, x yerləşir, deməli, x-in ən böyük tam qiyməti 9 çıx. 9, yəni tərəflərə çıxıq. Bir də kök altında kvadratlar edəcəm. 81 plus 81. Deməli, 81, 81 nə eləyəcək? 1, 16, 161. Aha, 161. 161. Buna da təxmini kök alsaq. Təxmini kök alsaq. Deməli, x yerləşəcək 0 ilə neçə arasında? Deməli, 144-dən 12 çıxır, 169-dan 13 çıxır. Aha, 169-dan 13 çıxır.
Onda deməli 169-dan 13 çıxırsa 161 13-dən kiçik olacaq. Haradasa olacaq 12 belə deyək. Tam onda 5 təxmin olaraq. Və bizə nə deyir? Bizə də deyir ki bizə nə deyir? Bizə deyir ki ən böyük tam qiymətin tapın. Ən böyük tam qiyməti də deməli 13 onda 5 çıxırsa təxmini ən böyük tam qiyməti 13 olacaq. Və salam. Bu da belə bir maraqlı misalımız. Ümumiyyətlə üçbucaqlar həm çətindir, həm maraqlıdır, həm də düşündürücüdür. Çox düşündürücü suallar var. Sonra keçdik 6-cı 5-i dedik. Bəli, 5-i dedik, keçdik 6-ya. Üçbucağın daxili bucaqları 3, 4, 6 ədədləri tərs mütənasibdir. Kiçik bucağı tapın. Bu biraz sadə tiplidir. Tərs mütənasib deyirsə, yəni 3-də 1 ikiz, plus 4-də 1 ikiz, plus 6-da 1 ikiz. Daxili bucaqların cəmi nədir? 180 dərəcə. Deməli, bunu ortaq məxrəc eləyək. Ortaq məxrəc olacaq nə? Ortaq məxrəc olacaq deməli 12. 12-ni 3-ə böləndə 4 ikiz plus 12-ni 4-ə böləndə 3 ikiz. 3 ikiz plus 12-ni 6-ə böləndə 2 ikiz. İkiz. Aha. Bu da bərabərdir 180 dərəcəyə. Deməli 4, 3, 7, 9 ikiz. 9 ikiz. Bərabərdir. 12 vurulsun 180. 180-i 12-yə vurmağa ehtiyac yoxdur. Niyə görə? İndi niyəsini görəsiniz. Niyə görə? X bərabərdir. 12 vurulsun 180 bölünsün 9. Niyəsi? Bax, burada ixtisar gedir. 18, 9, 20. 20-ni 12-yə vuranda 2 dəfə 2-nin 4, 1, 240 dərəcə. X oldu 240 dərəcə yolladı. X oldu 240. İndi bizə nə deyir? İndi bizə deyir ki, kiçik bucağı tapın. Deməli bizim necə bölünmüşdü? Deməli 3-də 1 2-z, 4-də 1 2-z və 6-da 1 2-z. X-i tapdı 240 aparaq qoyaq yerinə. Deməli 3-də 1 vurulsun 240. 3-də 1 vurulsun 240. Bərabərdir nəyə? 24 3 8 80. Bərabərdir 4-də 1 vurulsun 240. Bu da bərabərdir deməli 60-a. Bu da bərabərdir 6-da 1 vurulsun 240. Bu da bərabərdir 40-a. Düz və səhv elədiyinizi yoxlamaq üçün buradan da baxa bilərsiniz. 80, 60, 40 cəm 180 verməlidir, verirdi. İndi bizə nə deyir? İndi bizə deyir ki, 6-cı misalda kiçik bucağı tapın. Deməli kiçik bucağımız da olacaq 40. Vəssalam, 6-da da oldu B variantı. Vəssalam, bu da belə bir maraqlı misalımız. Şəklini götürə bilərsiniz. Və mən silirəm. Keçdik növbəti misalımızın həllinə. Növbəti misalımız nədir? ABC üçbucaq, MJ paraleldir, AN, JN paralel və paralellər verilibdir şərti görürsünüz. Deyib, PABC-yi tapın. Ümumiyyətlə, bunu bir qayda olaraq yadınızda saxlayın. Bunu qayda olaraq deyəcəm. Deməli, baxın, o 2, 4, 5 hissələr var. Onların cəmi üçbucağın bir tərəfini verəcək. Və onların cəmi nə idi? 5, 4, 9, 11 eləyir. Daha düz deyil. 11 eləyir. Deməli bir tərəf olur 11. Bir tərəf 11-dirsə ABC bərabər tərəflidir. Bir tərəf 11-dirsə demək bütün tərəflər olacaq 11. Yəni 11, 11, 11. Və P də bərabərdir nəyə? P də bərabərdir 11 üstəgəl 11 üstəgəl 11. Bu da bərabərdir 33. Vəssalam. Bunda uzun uzadı ispat edeyim. Görüm ona bərabərdir həqiqətən. Ehtiyac yoxdur. Yəni maraqlı misaldır. Yəni düşən misalda ola bilər. Yəni belə baxmayın. Sadəcə bir saniyə. Qaydanı bildiniz. Bəs salam. Həll oldu çıxdı getdi. Sonra keçdik. Keçdik. Deməli bu getdi belə. 8-ci misalımıza baxaq. Deməli 8-ci misalımızı şəkil üzərində elə burada qeyd edək. Bir de şəkil çəkməyə ehtiyac olmasın. Şəkil üzərində qeyd edirəm. Diqqətlə baxaq. Diqqətlə baxaq. Deməli deyir ki ABC bərabər yanlış bucaqda AB AC-yə bərabərdir. Sinüs alfa. Baxın burada sizə bir ipucu verim. Sinüs alfanı verifdi 3-ün 5-ədir. Yəni alfa bucağının sinusunu verifdirsə, biz ümumiyyətlə bu tip misallarda nə edirik? Təpədən hündürlük çəkməliyik. Amma hansı təpədən çəkməliyik ona fikir vermək lazımdır. Bu necə tapırıq? Necə müəyyənləşdiririk? Bax, sinüs alfa nisbətin veribsə, deməli alfadan mən hündürlük çəkəcəm, işimə yaramayacaq. Deməli qalır beta və beta tərəfi. Burada da bu misal üçündə, yəni betanın birindən hündürlük çəksək, bizim məsələmiz həll olur. Deməli gəlin betadan bir dənə belə bir hündürlük çəkirik. Aha.
Bura olur 90 dərəcə. Mən deyir ki, sinüs alfa üçün 5-ədir. Sinüs alfa, qarşıdakı alfa nədir? Daha doğrusu sinüs nə idi? Qarşıdakı katetin hipotenuza nisbəti. Vəssalam. 3-ün 5-ə nisbəti. Bura bir dənə K deyək. 3-ün 5-ə nisbəti. Bura bir K deyəcəm. Deməli, BK hündürlüyün səhidi. İndi BK 3-dür. AB də 5-dir. Və Pifagora görə mən AK-nı tapa bilərəm. AK da olur 4. Və ümumi AB 5-dir. AC də AB-yə bərabər. Deməli, bura qalır 1. KC-yə qalır 1. İndi bizə tangens beta-nı soruşur bizdən. Tangens beta nə idi? Deməli, qaydaları deyim, qeyd edin istəyirsiniz sizə. Sinus alfa qarşıdakı katetin hipotenuza nisbətidir. Kosinus alfa bitişik katetin hipotenuza nisbətidir. Tangens alfa qarşıdakı katetin bitişik katetə nisbətidir. Kotangens alfa da bitişik katetin qarşıdakı katetə nisbətidir. Vəssalam. İndi tangens beta nədir? Qarşıdakı katetin bitişik katetə nisbəti. Bu da bərabərdir 3-ə. A variantı. Bu da belə. Keçdik. Deməli, 9-cu misalımıza baxaq. Aha. Deməli, BAC 90 dərəcə bizə verifdir. AK BC-yə perpendikulyardır. BK BY-yə bərabərdir. Onda gəlin bura bir x yazaq. Onda bu da olacaq x. Aha. Və deyir BCD-yə düzbucaqlığın sahəsi 196-dır. BCD-yə düzbucaqlığın sahəsi 196-dır. 196 olarsa AB parçasının uzunluğunu tapaq. AB-nin uzunluğunu tapaq. Gəlin. AB-yə bir dənə Y deyirəm. Daha doğrusu bir dənə Z deyirəm. Z. KS-yə də bir dənə Y deyirəm. KS-yə də olsun Y. Aha. İndi. Baxın, mən bu düz bucaq, düz bucaq köçürdürəm bura. Baxın, diqqətlə fikir verin. Bu olsun belə, bu olsun belə, bu da olsun belə. Yuxarıdakı düz bucaq, düz bucaq var ya. Bax, onu köçürdüm aşağı. Bu düz bucaqdır. Bu da düz bucaqdır. Deməli, bura Z demişdim, bura X demişdim, bura da Y demişdim. Və belə bir qaydamız var idi. Yenə qaydaya söykənirəm. Z kvadratı bərabərdir. X vurulsun X plus Y-ə. Z kvadratı buna bərabərdir. Aha. Bu bir qaydadır. Z kvadratı bərabərdir. X vurulsun X plus Y-ə. İndi həmin qaydanı bura tətbiq edəcəm. Həmin qaydanı bura tətbiq edəcəm. Necə olacaq? Bu tərəfindən yazıram. Necə olacaq? Deməli, burada həmin qaydanı bura tətbiq eləsəm, olacaq. Deməli, Z kvadratı bərabərdir. Deməli, Z kvadratı bərabərdir. Deməli, X vurulsun. X plus Y-ə. Bax bu. Buradan çıxan qaydadır. Hələ mən bu düz bucaq, düz bucağın qaydasını bura yazmıram. Z kvadratı bərabərdir bura. İndi bizə nədir? İndi bizə deyir ki, BCD-yə düzbucaqlısının sahəsi. BCD-yə düzbucaqlının sahəsini qırmızı ilə yazacağım. Nədir? N vur uzun. N-i nədir? 2. Uzunu da x plus y. Sahəsi 196-dır. Aha, deməli, gördünüz, eynidir. 2, x plus y. Deməli, mən z kvadratını elə bərabər edə bilərəm. Mənim bu ixtiyarım var ki, mən bu z kvadratını elə bərabər edə bilərəm 196-ya. Buradan da alaram Z bərabərdir 14. Yəni Z də AB parçasının uzunluğu idi. Bu qədər sadə. İndi plus minus olur. Təbii ki, parça dediyinə görə ya mənfi götürülmür parça. Müsbət olur həmişə. 14. Vəssalam, belə bir maraqlı misalımız var idi. Çəkib götürə bilərsiniz istəsəniz. Bu getdi belə, bu da getdi belə. Aha. Keçdik. AD paraleldir YS-yə. CD perpendikulyardır YS-yə. BC bərabərdir 7, AC bərabərdir 13 və AB-si 135 olarsa CD-ni tapın. Yenə də şəkli çəkirəm. Bu olsun bizim AD-miz. Bu olsun bizim YS-miz. Aha. Deməli. Bu olsun belə. Aha. Bu olsun belə. Aha. Deməli, burada bizə nə verifdi? Burada bizə nə verifdi? Nə verifdi? A. Oldu mu? D. A, D.
Deməli buradan. Bir dənə belə bir qırıq-qırıq xətt verirdi. Buradan da belə bir qırıq-qırıq xətt verirdi. Bu qırıq-qırıq xəttə perpendikulyardır. Yeri gəlmişəm, ona da diqqət edin. Bura B. Deməli bura C. Bura 135. Aha. Bura 13. Bura 7. Gözəl. İndi baxın. Bu 90 dərəcədir. Bu 135-sə bu 45-dir. Bu 45-dir. Bu 45-sə bu da 45-dir. Bu 45-sə bu da 45-dir. İndi biz burada nədən istifadə edəcəyik? Diqqətlə baxın. Nədən istifadə edəcəyik? Nədən istifadə edəcəyik? Deməli 45-45 dedik və burada bizdə bir dənə də düzbucaqlı üçbucağımız var. Hansı düzbucaqlı üçbucağımızdır? Hansı düzbucaqlı üçbucağımızdır? Baxın. 13-dür. Bura mən x desəm, bura x desəm, baxın diqqətlə. Bura x desəm, yəni bunu fərqli rəqəmlə yazaq ki, ödəsində, yəni fərqlənir. Bura x deyirəm. Yəni y-yə x desəm bərabər yanındır. Bura olacaq x. Və eyni zamanda a-yə də c-yə bərabərdir. Çünki paralellik şərti var. Bura da olacaq x. Deməli, y-sə 7 plus x isə a-yə də 7 plus x olacaq. Vəssalam. Məsələmiz həll oldu. Məsələmiz həll oldu. Baxın, düzbucaqlı üçbucağa hansı teoremi tətbiq edirik? Hansı teoremi tətbiq edirik? Videonu saxlayıb cavab verə bilərsiniz. Təbii ki, Pifaqor teoremini. Vəssalam. Deməli, hipotenuzun kvadratı 13-ün kvadratı 169 bərabərdir. DC-nin kvadratı x kvadratı. Üstə gəlir AD-nin kvadratı. 7 plus x-in kvadratında paramoy açıram. Nə olur? 7-nin kvadratı 49 üstə gəlir. Birinci ilə ikincinin hansının iki misli? 14 x plus ikincinin kvadratı. Yəni x-inizin kvadratı. Əla. Deməli olacaq 2x kvadratı üstə gəlir 14 x. Bu da olacaq çıxılsın 0, 6-dan 4-ün 2-si 1, 120 olur. 9 bərabərdir. 0 hər tərəfin bölürəm nəyə? Hər tərəfin bölürəm 2. X kvadratı plus 7 kez çıxılsın. 12-nin 2 bölünün 60. Bərabərdir 0. Bunu da Pifaqora görə köklərin tapanda olur. X1 bərabərdir. Yazaq soru işarəsini təyin edərik. Bərabərdir 5. Deməli, mənfi 12 olacaq. Niyə görə? Çünki cəmi əks işarə olmalıdır. Deməli, x-imiz oldu 5. Görək, bizdən nəyi soruşur burada? Elə bizdən SD-ni soruşur. Biz də SD-yə x demişdik. Vəssalam, bu da olur 5. Onda da oldu Y variantı. Belə bir maraqlı, sadə misalımız. Aha. Aha. İndi keçdik. Deməli, bunu da silirəm. Bunu da silirəm. 11-ci nömrəyə bax. Bir bərabər tərəfli üçbucağın, bərabər tərəfli üçbucağın. Bərabər tərəfli üçbucağın daxilindəki nöqtədən bərabər tərəfli üçbucağın daxilindəki nöqtədən təpə nöqtələrinə qədər məsafə 4 kökdə 3-dür. Bir dənə bərabər tərəfli üçbucağımızı çəkirəm. Bərabər tərəfli üçbucağın daxilində bir nöqtə qeyd edirəm. Və təpə nöqtələrinə qədər məsafə, yəni buradan bura qədər məsafə, buradan bura qədər məsafə. Aha. Və buradan bura qədər məsafə. Hamısı 4 kökdə 3-dür. Və bərabər tərəfli üçbucaqda bu üçbucağın perimetrləri neçədir? Deməli burada 4 kökdə 3-dür. Deməli burada 4 kökdə 3-dür. 4 kökdə 3. Aha. Burada 4 kökdə 3-dür. 4 kökdə 3. Aha. İndi 4 kökdür, 4 kökdür, 4. İndi baxın, bu tərəflər bərabərdirsə, deməli, mən bunun xaricinə bir çevrə çəkəsi olsam, mən bunun xaricinə bir çevrə çəkəsi olsam, gəlin o çevrəni çəkək. Deməli, belə bir çevrə çəkəsi olsam ki, olsun belə, bu olsun belə bunu eləyək. Deməli, bu olsun belə. Olsun belə.
Doğsun belə. Aha, belə bir bizim şəklimiz bu formaya düşür. İndi burada. Bu mərkəzidir. Görürsünüz, radiusda 4 kökdə 3 bərabərdir. Və biz də bilirik ki, çevrədə bərabər məsafələr varsa, bu deməli mərkəzidir ki, mərkəzin çevrənin tərəfinə qədər bərabər məsafədir. Vəssalam, deməli, həmin üçbucaq, xaricinin çəkilmiş üçbucağın mərkəzi o məsafə, yəni bura düşür. Bura düşür. Bura düşür. Və burada 4 kökdə 3-dür. İndi burada üçbucağın xaricinin çəkilmiş çevrənin radiusu düsturunu mən tətbiq edə bilərəm. Və bərabər tərəfli üçün də radius düsturu necə idi? O düsturu bərabər tərəfli üçün öyrənmək şərtdir. Deməli, o düsturumuz necə idi? Deməli, səhv eləmirəmsə o düsturumuz belə idi. R bərabərdir, böyük R bərabərdir. A kökdə 3. Deməli, böyük R bərabərdir. A kökdə 3 bölünsün 3 şəklində olmalıdır. A kökdə 3 bölünsün 3 bu formada olmalıdır. İndi R'imiz olur 4 kökdə 3 bölək 1 kimi yazsaq bərabərdir. A kökdə 3 bölünsün 3. Deməli, kök düşdər gedir. A da bərabərdir. Olur 12. İndi bizdən nəyi soruşur? Baxaq. Bu üçbucağın perimetri. Deməli, tərəfi 12-dirsə, P də bərabərdir 3A. Bərabər tərəfi üçün o da olur 36. Vəssalam. Cavabımız da olur 36. D variantı. 11 də belə bir maraqlı misalımız idi. D variantı. Vəssalam. Belə. Bunu da silirəm. Keçdik növbəti misalımızın həllinə. Növbəti misalımız maraqlı misal. Şəkildə neçə üçbucaq var misalıdır. Şəkildə neçə üçbucaq var misalıdır. Bunu necə edəcəyik? Birinci şəkli çəkək, sonra qayıdarıq videoya. Aha, deməli şəklimiz olur bu formada. İndi bizdə ümumiyyətlə üçbucaq qurmaq üçün bizə nə lazımdır? Üçbucaq qurmaq üçün deməli bizə bir aşağı xətt lazımdır, iki dənə də yuxarı xətt lazımdır. İndi biz bunu silim. Bunu göstərmək lazımdır. Bu belə bu lazımdır. Bu getdi. İndi bura diqqətlə fikir versək, baxın. Bizə deməli aşağı xətt var. Aşağı xətt var da görürsünüz. Deməli burada yuxarıdan neçəsinə gəlir? Bir dənə. Yuxarıdan aşağı gələnlər. Bir dənə, iki dənə. Bir dənə, iki dənə, üç dənə, dörd dənə, beş dənə, altı dənə. Deməli biz altıdan iki dənəsini seçməliyik. Bunu da kombinasiyonla seçirik təbii ki. Altıdan iki. Həmçinin. Və biz. Deməli. Bu aşağıda da var da. Buradan da çıxanlar var. Baxın. Bu da var. Bunu da unutmaq lazımdır. Bu. Və biz də burada kombinizin 3 dənədən birini seçməliyik. 3 dənədən birini seçməliyik. 3-dən 1. Bu formanı seçməliyik ki, biz 3 bucaq alınsın. Deməli, indi gəlin bunu hesablayaq. Daha doğrusu, bu 3-dən 1-in mən yazılışını səhv yazdım. 3, 1. Bu formada olmalıdır. Deməli, bərabərdir. Deməli, bərabərdir. Nə gəlin bunu hesablayaq? Kombinizon 6-dan 2-i necə hesablayacaq? Deməli, olacaq nə? Olacaq, deməli, yuxarıda olacaq 6 vurulsun 5. 1 vurulsun, 2, bu da vurulsun, deməli 3, bundan bu getdi, burada qaldı 3, 3 də 3-ün 9, 45. İndi bundan işimiz bitmir, hələ bizdə, deməli nələr var, hələ nələr var bizdə, buna baxaq. Deməli, hələ bizdə, deməli, buradan da gedən, buradakı üç bucağı da tapmalıyıq da. Biz. Aha. Deməli, buradan gedən üç bucaqların da sayını tapmalıyıq da. Deməli, buradan neçə dənə gedir? 3 dənə gedir da. Düz deyil. Buradan da deməli olacaq necə? Kombinizon 3-dən. Daha doğrusu bu formada yox.
3'ten 2. Bir de vurulsun. Kombinizon. Kombinizon. Deməli, yuxarıdan aşağı neçə dənə xətt düşür? 5 dənə düşür da, düz deyil. Və oradan da birini seçməli. Yəni kombinizon 5-dən də biri. Vəssalam, bu da bərabərdir nəyə? Bu da bərabərdir nəyə? Deməli, bu da olur. Deməli, yenə də bunu yazılışlarım. 5-dən 1 belə yox, belə olmalıdır. 5, 1. Bu formada olurdu. Yox, mən burada da səhv yazmışam. Yazılışlarını səhv yazmışam. Özüm misalın düzdür, sadəcə yazılışları səhvdir. Deməli, bunu da silirəm buradan. Deməli, belə oldu əslində. 6, 2, 3, 1 bu formada. Burada da deməli olur nə? 3, 2, 3, 2. Burada da olur deməli 5, 1. 3-dən 2 de 3, 5-dən 1 de 5. 3 vur 5, 15. Deməli 45 ve 15 alır. İndi bunların da cəmini tapıram. Olur 45. Deməli olur 45 plus 15. Bu da beraber de 60. Deməli 60 tane üç bucaq alındı. Vəssalam, bu da belə bir maraqlı misalımız idi. Aha, deməli baxaq görək 60 var mı? 60 bəli var, B variantı. Bu da belə. Deməli 12'de de oldu B variantı. Keçək növbəti misalımızın həllinə. Növbəti tip misalımızın həllinə. 9, 7, 13. Aha, deməli. 13-cü misalda katetler 6, 8 olan düz bucaqlı üçgənin kiçik hündürlüyü neçə santimetrdir? Deməli düz bucaqlı üçbucağımız tutaq ki olsun bu formada. Katetləri 6, 8 olan hipotenuzu olur 10. Kiçik hündürlüyü de təbii ki hipotenuza çəkilən hündürlüyü olacaq. Yəni bu hündürlük olacaq. O hündürlük olacaq. Deməli burada indi necə olacaq? 6, 8. Bura x desəm. Bura olacaq 10 minus x. Aha. 10 minus x olacaq. İndi. 10 minus x olacaq. Və bizə gəlin hesabiyyatı. A ehtiyac yoxdur. Elə biz buna bir x deyək. Buna bir x deyək. Və indi burada biz neynəyəcəyik? Biz burada neynəyəcəyik? Deməli. Bunu x deyə bilməliyik. Təbii ki, buna başqa bir ədəd deməliyik. Elə gəlin olduğu kimi qalsın. Heç nə deməyək. Heç nə deməyək. Olsun. Deməli, hərflə işarə edək. A, B, C. Deməli, burada bir dənə düz bucaqlı üç bucaq var. Burada olsun K. Düz bucaqlı üç bucaq. Yəni, düz bucaqlı üç bucağa biz Pifaqor teoremini tətbiq edib AK-nı ala bilərik. Pifaqor teoremini tətbiq edəsək, olacaq AK-nın kvadratı bərabərdir nəyə? Hipotenuzun kvadratı 64 çıxılsın 10 minus x-in mötərizə kvadratı. Yəni, bu formada olacaq. Yəni, AK. Həmçinin düz bucaqlı üç bucaqda düz bucaq təpəsindən çəkilmiş hündürlüyün xasiyyəsi var. Onun kvadratı, yəni həmən o hündürlüyün kvadratı, yəni 64 minus 10 minus x-in mötərizə kvadratı bərabərdir. Yəni, AK-nın kvadratı bərabər. Bölündüyü hissələrin hasılı. Yəni, x vurulsun 10 minus x. Vəssalam. İndi 64 çıxılsın. 64 çıxılsın. Deməli, nə? 100. Üstə gəlinsin 22x minus x-in kvadratı bərabərdir 12x minus x-in kvadratına. Aha. Deməli, buradan da alacaq x kvadratları gedəcək, qalacaq. Deməli, nə? 12x bərabərdir 36, x də bərabərdir 3 tam onda 6. Aha, deməli, x aldıq 3 tam onda 6. İndi bizdən nəyi soruşur? İndi bizdən nəyi soruşur? Hansı misal idi? Hə. Kiçik hündürlük neçə santimetrdir? Kiçik hündürlük neçə santimetrdir? Kiçik hündürlüyü neçə santimetrdir? X-i tapdıq üçün onda 6. İndi biz AK-nı tapmalıyıq. AK nə idi? Deməli, AK. Deməli, AK-ya biz 64 çıxıb deyib. Burada qoyuruq da yenə. Bərabərdir. 64 minus. Deməli, 3 onda 6-nın yerinə qoyanda, ondan 3 onda 6-nın çıxanda qalacaq. Deməli, 6 tam onda 4-ün kvadratı qalacaq.
64 çıxılsın 6 tam onda 4'ün kvadratı. Bu da eləyəcək nə? Bu da eləyəcək 23 tam %4 eləməlidir. Bəli, 23 tam %4 eləyir. 23 tam %4. Bundan da köhnə çıxır AK-nın kvadratı da. Onda AK da bərabər olacaq 4 tam onda 8-ə. Vəssalam, AK da bərabərdir 4 tam onda 8-ə. Aha. Burada da oldu B variantı. Bu da belə bir maraqlı misalımız. Belə bir maraqlı misalımız. Aha. Deməli. Bunu silirəm. Bunu sildik. Bunu sildik. Sildik. Deməli bunu silirəm. Bunu da sildim. Bunu da sildim. Aha. Deməli keçdik növbəti misalımıza. Uzunluğu 2.5 olan nərdivanın yuxarı ucu yerlə perpendikulyardır. Deməli tutaq ki nərdivanımız olsun bu. Hansı? Nərdivanımız olsun belə. Bu formada. Və deyir uzunluğu 2.5 olan nərdivanın yuxarı ucu yerə perpendikulyar bastırılmış. Bu da yerə perpendikulyar bastırılmış bir dirək olsun. Hı-hı. Yerə perpendikulyar bastırılmış bir dirəyimiz olsun belə. İndi bizə nədir? İndi bizə deyir ki, dirəyə söykədilmişdir. Nərdivanın aşağı ucu dirəkdən 0.7 metr məsafədədir. Yəni bu nöqtədən bu 0.7 metr məsafədədir. Yəni buradan bura qədər 0.7-dir. Aha. Onun yuxarı ucu yerdən hansı məsafədədir? Yəni baxın bu məsafəni istəyir bizdən. Yuxarı ucu, yəni bu ucu yerdən hansı məsafədədir? Bu ucu istəyir. Bura x desəm, bura x desəm. Deməli, uzunluq 2.5 olan nərdivan. Bu da 2.5-dir. 2.5-dir. Aha. Aha, deməli, buradan da Pifagora görə bu təbii ki 90 dərəcədir daha. Yəni, çünki məsafə deyir, perpendikulyarlıq deyir. Məsələn, şərtinə diqqətlə baxın, orada var. Deməli, buradan indi x kvadratın gəlin tapaq. Deməli, x kvadratı bərabərdir. 2.5-in kvadratı edir. 6 tam %25 çıxılsın 0 tam %49. Bu da bərabərdir eləyir nə? 5 tam %76 eləyir. 15-dən 9-un 6-sı 11-dən. Bəli, 5 tam %76. 5 tam %76-dan da çıxır nə? Demək 2.4 çıxır da məncə. Yəni 5 24-ün kvadratı 576. 2.4. Burada da oldu B variantı. Aha, 14-də doldu B variantı. Bu da belə bir maraqlı misalımız idi. Aha, belə. Bir daha bu misal üçün bir şey demək istəyirəm. İndi o perpendikulyarlığı başa düşməyənlər üçün deyirəm. Baxın, uzunluğu 2.5 olan nərdivan yuxarı ucu perpendikulyar bastırılmış dirəyə. Elə və sizlərlə buradan deyir, bu dirək perpendikulyar bastırılıbdır. Məsələmiz həll oldu. Perpendikulyardır. Və məsafə də buradan da buradan da bura qalır 90 dərəcə. Vəssalam. Burada başqa bir şey yoxdur. Burada başqa bir şey yoxdur. Aha. Deməli, bunu da silirəm rahatca, qəşəng. Silinmədi. Aha. Bu da oldu belə. İndi indi keçdik nəyə? ABC üçbucağında AE BC-yə perpendikulyardır. BE baxın. Deyir ki, BE HC-yə bərabərdir. Diqqətlə baxın şəkil üzərinə deyək. Baxın bura bərabərdir. Düzdür. Həmçinin AE də perpendikulyar. Deməli A, demə daha doğrusu AH perpendikulyardır. Deməli AH nədir? Deyir ki, AE BC-yə perpendikulyardır. Baxın, burada ABC üçbucağına baxsaz, baxın ABC üçbucağına fikir verin. ABC üçbucağında AH perpendikulyardır. AH perpendikulyar. Həmin ABC üçbucağın AH perpendikulyardır. Həm də BC tərəfin yarı bölüb. Deməli, onda belə nəticə çıxır ki, AB ilə AC tərəfi bərabər yandı. Çünki həm tam belə deyək, hündürlükdə həm mediandır. Deməli, həm də tənbölən olacaq. Vəssalam. Həm də tənbölən olacaq. AH ümumiyyətlə bütövdə, yəni AE bütöv. Çünki AE, A'dan Y'ye qədər gəlir. Mən AH olan hissəsini dedim. Deməli, AE bütöv özü də həm tənböləndir, həm mediandır. Onda AB 4-dür. CD 3-dürsə, ona bərabər yanlıdır da bu. Bu qalır 4. Aha, bu olur 4. 4 CD 3 olarsa BY'nin 7'ye nispətini tapın. BY'nin
Y-D-yə nisbətini tapın. Aha. Deməli, x desə, burada y desə və x bölünsün 4 bərabərdir. Y bölünsün 7. 7. Eyni zamanda x bölünsün y bərabərdir. Deməli, 4 bölünsün 7 kimi yaza bilərik bunu. X bölü y 4 bölü 7 kimi yaza bilərik. Vəssalam. 15-də də oldu D variantı. 4-ün 7-yə. Bu da belə bir maraqlı misalımız idi. Bunu da sildik, keçdik. Demək, şəkildə B kür bucağı olan ABC üçbucağında AB 6-dır. BC 8 və AC-nin qiymətini tapın. Vəssalam da kür bucağın biz xassəsini tətbiq edə bilərik. Onda X nəyə bərabər olacaq? Kür bucaqdırsa, deməli kök altında kvadratları cəmi 6-ın kvadratı plus 8-in kvadratı. 36 plus 64. Kiçikdir x, kiçikdir. Yəni x bundan, yəni kök altında kvadratları cəminin cəminə bərabər olacaq 14. Burada da x yerləşir. 36, 64, 100, 100-dən çıxır. 10 ilə 14-ün arasında. AC-nin tam qiymətlərin sayını tapın. 11, 12, 13. 3 dənə. Vəssalam. Bu da oldu A variantı. Bu da belə bir maraqlı misalımız idi. Bu səhifədə axırıncı misal idi. Keçdik. Deməli, ABC-də M nöqtəsi A və C-nin bucaqlarının tən bölərlərinin kəsişmə nöqtəsidir. M nöqtəsi A və C bucaqlarının kəsişmə nöqtəsidir. 60 kiçik tarafa kiçik 140 olsa, beta bucağının ən kiçik tam qiymətini tapın. Aha. Deməli, şəklimizi çəkək birinci. Ən birinci şəkildir. Şəklimizi çəkək. Şəkil nə formasında olacaq? Şəkil, burada var da şəkil. Şəkil cəmiyyəti yoxdur. Baxın, deməli, M nöqtəsi A və C bucaqlarının nöqtəsidir. Deməli, buradan biz beta bucağının ən kiçik tam qiymətini tapmalıyıq. Bayaq yazmışdım mən. Beta bucağı nəyə bərabərdir? 90 üstə gəlinsin alfa bölək 2. Deməli, ən kiçik qiymətini istəyirsə, alfanın ən kiçik qiyməti olmalıdır. Alfanın ən kiçik qiyməti deyə bilərsiniz ki, 59-dur. Amma biz 59 götürmürük. Niyə müəllim? Niyə götürmürük 59? Niyə götürmürsən? Çünki səndən ən kiçik tam qiyməti istəyir. Vəssalam. Ən kiçik tam qiyməti istədiyinə görə 59 yox, 58 götürəcəyik. Bərabərdir. 90 plus 58 bölünsün 2. 90 plus 2 dəfə 9. Yox. 2 dəfə 2, 4, 18, 9 dəfə. Biz nəyəsə fərlədik? Deməli. 2 dəfə 2-nin 4, 18, 2, 9 dəfə. Baxaq da. Deməli. Düsturumuz necə idi? 90 üstə gəlinsin, alfa bölək 2 idi da düsturumuz. Düz deyil. 90 üstə gəlinsin, alfa bölək 2. Alfa bölünsün 2. 90 üstə gəlir. Deməli, ən kiçik tam qiymətin istədiyinə görə biz ən kiçik qalmalıyıq. Hə, burada 58 yox. Baxın, diqqətlə. Aralığa fikir verin. Aralığa 58 yox. Üzr istəyirəm. Aralıq nədir? 60 ilə 140-ındır. Deməli, 61, 62, 63 və s. qoya bilər. Ta ki, 139-a qədər. Və 61 qoymayacaq. Çünki 61 qoyanda tam alınmır. Onca da 62 qoyacaq. Yəni, burada 62 qoyacaq. Biraz diqqətsizlik oldu. Bərabərdir. 90 üstə gələk. 31. Bu da bərabərdir. Bərabərdir. 121. Və s. C variantı. Bu da belə. Aha. 18 maraqlı misallardan biridir. ABC üçbucağında DF B-yə paraleldir. DF B-yə paralel. Hamısını verifdir da. İndi burada oxşarlığa fikir vermək lazımdır. Bu oxşarlıqdır da, açıq aydın görsənir. DF B-yə paraleldir. DF paraleldir B-yə. Həmçinin də D-yə də paraleldir B-sə-yə. Burada hərflər itdi. Deməli, DF bu DF paraleldir. Deməli BY-yə buna. Həmçinin DY də DY-nin özü də. Deməli bu da paraleldir BC-yə. Və sənəm oxşarlıq burdan alındı. AF hamısını veribdi. İndi bizdə oxşarlıq hansı bucaqlar olacaq? Oxşarlıq fikir vermək lazımdır. Hansı bucaqlar olacaq oxşar? Aha.
Aha, deməli. Bizə deyir ki, AF'in, AF deyirdi da, səhv edəm. AF 6'dır, FY 9 olarsa, deməli, B'sini tap. İndi bizə burada hansı bucaqlar oxşar olacaq? Baxın, AD-Y ilə AD-Y oxşar olacaq nəyə? Oxşar olacaq, deməli, ABC-yə. Deməli, AD-Y oxşar olacaq ABC-yə. Onda AD-miz olacaq 6 kez. 6 kez. AD olacaq 6 kez. BD də olacaq 9 kez. 9 kez. Aha. Deməli, indi oxşarlığı yazaq. 6 kisin 15 kisə nisbəti bərabərdir. Bərabərdir. Bizə nədir? DY-nin uzunluğu. DY-yə də bir A deyək. DY-yə də bir A deyək. Demək, bərabərdir A'nın 20-yə nisbət. X-lər getdi buradan. Deməli, 15 ilə 6 gedir 3-ə. 2, 5. 5 ilə 20 gedir 4. A da bərabərdir 8-ə. Və salam, 18-ə də oldu Y variantı. Bu da belə. Çox maraqlı misal idi. Sonra. Deməli, 19-cu misal. Üç bucağın tərəflərinin uzunluqları ardıcıl natural ədədlərdirsə, bu üç bucağın perimetrinin ən yüksək qiymətinə, tabii çoxsa bunu götür 1, 2, 3 ay müəllim, cavab 5, daha doğrusu 6 A variantı, yani 3, 2, 5, cəmi 1, 6. Amma A variantı deyil. Niyə ay müəllim, niyə A variantı deyil? Çünki üç bucağın tərəflərinin xassəsi var. Hansı xassədir? Gəlin götürək 1, 2, 3. 1, 2, 3. Görək, bizim o xassəmiz ödənir mi? Yəni, üç bucağın bir tərəfi, misal üçün götürək biri. Kiçikdir, yəni digər ikisinin fərqinin modulundan böyük olmalıdır. Birdən üçün çıxanda, tam ikidən üçün çıxanda qalır mənfi bir. Mənfi birin modulu bir. Heç bir digər şərti yoxlamağa ehtiyac yoxdur. Bu da olur 5. 5 birdən böyükdür, amma 1 birdən böyük deyil. Deməli, 1, 2, 3 şərti olmayacaq. Vəssalam, bunu silirik. Deməli, yoxlayırıq sonraki ardıcılı. 2, 3, 4. Bunu yoxlayaq. Birinci yoxlayaq 2-ni. 2, digər ikisinin fərqindən kiçik böyük olmalıdır. 3-dən 4-ün çıxanda mənfi 1 modulu 1. Cəmi 7 olmalıdır. Ödəyir. İndi yoxlayaq 3-ü. 3-ü yoxlayırıq. 4-dən 2-sin 2-si, 4-ün üstün 2, 6. Ödəyir. 4-ü yoxlayırıq. 4. Deməli, 3-dən 2-sin 1-i, 3-ün üstün 2, 5. Bəli, ödəndi. Deməli, nədir? 2, 3, 4 ardıcıldır və bunun da perimetrinin ən kiçiyini soruşduğuna görə P də bərabərdir 4 plus 3 plus 2. Bu da bərabərdir 9. B variantı. Və maraqlı misal. Tərəfləri 4 cm, 5 cm və 6 cm olan üç bucağın, gəlin bunu silək ki, rahat yaza bilək də. Bunu silirəm ki, rahat yaza bilim. Tərəfləri 4 cm, 5 cm və 6 cm olan üç bucağın böyük bucağının kosinüsünü tapın. Çox sadə. Kosinüslər teoremini tətbiq edirik. 4, 5, 6. Olan böyük bucaq. Böyük bucaq hansıdır? Burada böyük bucağı necə təyin edirik? Sual verək. Böyük bucağı necə təyin edirik? Siz də cavab verirsiniz ki, böyük bucaq böyük tərəf qarşısında durandır. Yəni, bu bucaq ən böyük olacaq. Bura bir alfa deyirəm. Və gözəl göyçək kosinuslar teoremini bura tətbiq edirəm. Necə olacaq? 6-ın kvadratı 36 bərabərdir. 4-ün kvadratı 16 plus 5-in kvadratı 25. Çıxılsın, 2 vurulsun, 4 vurulsun, 5 vurulsun aralarında şey bucaq. Kosinus alfaya. Aha. Deməli, buradan alınır nə? Buradan alınır nə? Gəlin bunu hesablayaq. Deməli, 36 bərabərdir 41 minus, daha doğrusu minus 3 4 8 40 kosinus alfa 40 kosinus alfa da bərabərdir 11-dən 6-sın 5-i. Elə 5. Buradan da kosinus alfa bərabərdir 5 bölünsün 40-a. 5 bölək 40. Bu da bərabərdir 1 bölü 8. Demək kosinus nədir? 1-in 8-ə nisbətidir. Baxaq görək var mı? 1-in 8-ə, 1-in 8-ə niyə olmasın ki? A variantı.
Vəssalam, bu da belə, inşallah növbəti video həllərdə görüşərik. Bir daha deyirəm, kanala abunə olmağı, dostlarınız arasında bölüşməyi unutmayın. Fikirlərinizi bölüşməyi unutmayın. Hər dəfə fikirlərini yazan, bəyənən izləyicilərə də dərin təşəkkürümü bildirirəm. Sağ olun, inşallah növbəti video həllərdə görüşərik.